Alemlere Rabb olan sensen. Görürsen her şeyi. Sen öğrettin beni görmeyi. Eşidirsen her sesi. Sen öğrettin bana eşitmeyi. Bilirsen her ne varsa. Sen öğrettin beni bilmeyi. Ben hiç neydim. Sen var ettin, var oldum. Varlığı senle bildim, yokluğu senle öğrendim. Sen ki mənə saysız nimetler bəxş etdin. Adlara təchiz etdin batinimi ve zahirimi. Həm var, həm yar etdin. Sen ki məni dünya evinə buyur etdin. Ağırladın, ikram etdin. Həm də şükürdə tək sənədir. Sen ki mənə danışmaq üçün dil, sevmək üçün ürək, düşünmək üçün ağıl verdin. Sen ki mənə görmək üçün göz, eşitmək üçün qulaq, toxunmaq üçün əl verdin. O qədər kasıbam ki, zənginliyin qarşısında qəbul et acizliyimi. O qədər zəifəm ki, gücün qarşısında geri çevirmə cəsarətsizliyimi. O qədər qulam ki, elə bir rəbsən sən. Sözləri lütufkarlıq etdin mənə, ən gözəl sözlər sənindir. Ən gözəl sözlərim sənin üçündür. Məni bağışla, səhvlərim, qüsurlarım, günahlarım üçün. Bilirəm ki, sənin mərhəmətin o mərd torpaqdan daha çoxdur. Bilirəm ki, sənin rəhmətin yağan yağışdan daha çoxdur. Yenə bilərəm ki, sənin şəfqətin ananın uşağına duyduğundan daha çoxdur. Qapına qul olaraq gəldim. Şərəfdir bu mənim üçün. Qarşındayam, ya Rəbb. Qapından girməyə layiq et məni. Qapından girib qərq olum sonsuz rəhmətinə. İmdad et. Məni özünü bilənlərdən et. Özündən xəbərsiz etmə məni. Mənə gözəl bir vəsilə et bu yalan dünyada. Salma şər yollara. Məni imana əhil, İslama dəlil, həqiqətə ram, səadətə məram et. Yaratdığın su və torpaq və hava və atəş hikmətinə əşrəf-i məxluqət sirrinə çatdır məni, ya Rəbb. Əlifdən yaya anlamağı və başa düşməyi nəsib et, ya Rəbb.